Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan istifa verdi. Səbəb sərhədlərlə bağlı yeni müqavilənin imzalanmasına ortaq olmaq istəməməsidir. Hacı Qabul doğumlu, Qüdrət Xancanov adlı Azərbaycanlının oğlu olduğu deyilən Ayvazyanın bu addımının təkcə özünün yox, həm də Fransanın qərarı olduğunu deyə bilərik. Ayvazyan müharibədən sonra Xarici İşlər Naziri təyin olunanda Fransadakı erməni diasporuna yaxınlığı haqda məlumatlar var idi. Onun təyinatdan dərhal sonra Qarabağın statusu məsələsini gündəmə gətirməsində, ümumiyyətlə nazir kimi fəaliyyətini əsasən bu istiqamət üzərində qurmasında da Parisin rolu görünürdü. Münaqişənin həllindən kənarda qalan Fransa, status məsələsi üzərindən həm sədr ölkə kimi yenidən bölgəyə qayıtmaq istəyir. Ermənistanda müharibədən sonra status məsələsini rəsmi şəkildə ilk dəfə Ayvazyanın gündəmə gətirməsi bu kontekstdə təsadüfi deyildi. Fransa yeni sənədi qəbul etmədiyini Ayvazyanın istifası ilə də Paşinyana çatdırır. İstifadan sonra Ayvazyanın siyasi fəaliyyətə qoşulacağı, Fransanın ümumilikdə erməni diasporunun, Ermənistanın siyasi palitrasında yeni figurunun məhz o olacağı da istisna deyil. Parisin Ermənistanın siyasi müxalifət camiyəsində aktivləşəcəyi gözləniləndir. Bu istifada diqqət çəkən bir detal da var. Sərhədlərlə bağlı yeni sənəd Paşinyanın iddia etdiyi kimi 100% Ermənistanın xeyrinə deyil, əksinə Azərbaycanın tələbləri əsasında hazırlanacaq. Əks təqdirdə Ayvazyan buna ortaq olmaqdan boyun qaçırmazdı.